Fərin körpüsünün istiqamətinin yanına. Xudafərin körpüsü qabaqdadır. Burada vəhşi düşmən tərəfindən dağıdılmış Azərbaycan vətəndaşlarının evləri. Azərbaycan-İran sərhədi, dostluq sərhədi. Düşməni var yol boyunca dağıtdırdı bütün kəndləri. Gələrkən bir də görürsən ki, hansı vəhşi düşmənlə biz üz-üzəyik. Və bunları gördükcə bir də adam əmin olur ki, biz təkcə öz ərazi bütünlüyümüzü bərpa etməmişik. Biz yırtıcı düşməni məhv eləmişik. Dünyada bir çox müharibələr olur. Bugün də gedir. Bugün də bir çox yerlərdə, bəzi yerlərdə İşğal davam edir, amma inanmıram ki, bu qədər qəddar, bu qədər qeyri-insani bir düşmənlə kimsə üzrə qalmış. Bizim tarixi qələbəmiz erməni faşizmi üzərində əldə edilmiş qələbə. Bizim zəfərimiz haqqın, ədalətin bərpasıdır. Və bugün noyabrın 16-sı mənim həyatımda xüsusi tarix olaraq qalacaq. Çünki bir neçə dəqiqədən sonra biz bizim qədim memarlıq abidəsi olan Xudafərin körpüsünə yaxınlaşacağıq. Bax, bu dağlar artıq bizimdir. Həmişə bizim olur. Ancaq 30 ilə yaxın düşmən bu dağlarda oturub, bu torbaqlara oturub, bizim dədə-baba torbağımızda oturub, bizə meydan okuyur. Aşağımızda.
Islam Respublikası